Yəni demək istəyirəm, kamil insan yalnız ahirətdə həyatdan həzz almayacaq. Dünyada həzz almaq istəyirsiniz, dünyada. Dünyanın yaşamaqdan istəyirsiniz, ləzzət alırsınız. Yeganə yolu kamil insan olmaqdır. Bu təkcə mənim sözüm deyil. Bir dənə görsün, mən sizi icad eləmişəm. Bu qərb Avropaya da baxsız, onlar deyirlər ki, insan kamil olanda, kamil insan olanda xoşbaxt olacaq. Düzü kamil insana baxışları fərqlidir. Amma baxsız, bütün məktəblər kamil insan modelini təqdim edirlər dünyaya. Bax, deyir, belə olsun, kamil olsun, rahat yaşayacaqsan. Bir dənə kamilliyin çəkirlər, şəkilini göstərirlər bizə. Bütün qərb bunu bizə söylüyür, dünya bunu deyir, təkcə yəni İslamın sözü deyil. İstəyirsinizsə kamil olasınız, yolu budur. İstəyirsinizsə rahat olasınız, yolu budur. İndi qərb bir başqa cür kamilliyi təqdim edir, biz başqa cür deyirik. Siz bədii ədəbiyyata da baxın, romanlara da baxsınız, klassiklərin yazdıqlarına da baxsınız. Adətən onlar kamil insanı göstərmək istəyirlər öz romanlarında. Baxsınız, görəcəksiniz. Gedin, məsələn, oxuyun kitabları. Görəcəksiniz, orada kamil insan kimdir? Onu çıxartmaq istəyir, onu qabartmaq istəyir. Hətta dahilərin şeirinə baxın, Füzulinin bir dənə şeirini deyim sizə. Ey Xuda, məni sən eylədin icad, kamal almağa da sən ver istedad. Ya özün hər işdə ustad ol mənə, ya da ki, yol göstər, tapın bir ustad. Füzulinin şeiri. Yəni, mən kamil insan olmaq istəyirəm. Şeiriyyatı da baxsız belədir, bədiyyə ədəbiyyatı da baxsız belədir. Dünya bundan danışır. Amma biraz fərqlidir. Dünyanın yanaşması, qərbin yanaşması biraz fərqlidir. Biraz yox, çox fərqlidir. Biraz belə söz gəlişi dedim sizə, çox fərqlidir. İslamın yanaşması ilə qərbin yanaşması çox fərqlidir. Qərb təqdim elədiyi məktəb qüdrət məktəbidir. Məsələn, birini deyirəm sizə. Deyir, kamil insan kimdir? Deyir, kamil insan güclü insandır. Bir insan güclüdirsə kamildir. Bir insan zəifi əzə bilirsə, məzlumu əzə bilirsə, o güclüdür və kamildir. Əzmirsə, özü zəifdirsə, o kamil ola bilməz. Quran da təqdim edir, buyurur, qad əfləhə mən istəələ. Onlar belə təqdim edirlər. Deyirlər, o insan nicat tapdı, saadətə qovuşdu, kamil oldu ki, o zəifləri əzir, axırda özü qalxır ayağa, kimi gördü qabağında zəif, əzir, tullayır, tapdalayır, ondan sonra olur kamil və ondan sonra olur xoşbəxt. Bunların təqdim elədiyi məktəb budur. Deyir, mehribancılıq, yaxşılıq, xalqa xidmət, xeyrxalqlıq, kiməsə yaxşılıq eləmək, böyüyə hörmət eləmək, kiçiyə, bunlar boş şeylərdir. Vaxtı uzanmıyım belə fikirlərlə. Deyir, acizin əlindən tutmaq lazım deyil ki. Acizin əlindən tutma, acizin başına bir qapaz vur, çünki onun ən böyük günahı aciz olmasıdır. Niyə zəifsən? Olmayaydın zəif, əzilməyəydin. Zəifsən, əzilməlisən. Meşə qanunları da bağışlayın. Kim güclüdür, yaşamalıdır. Deyir, bizim hədəfimiz dünyada maksimum bəhrələnməkdir. Bu bəhrəni də almaq üçün, dünyadan bəhrələnmək üçün əlün nəyə çatır elə? Yalan danışırsan, yalan danış. Hilə istəyirsən, hilə işlət. Kimi istəyirsən, aldat. Kimi istəyirsən, öldür. Tək rahat, öz rahatçılığı təmin elə. Maksimum dünyadan bəhrəldir elə. Çalış ağa ol, yəni, qutardı getdi. Sirabi insan olma. Qorxma özü də belə şeylərdən, yaşa həyatı. 70 ildir gəlmirsən yaşamağa, o zəifə ürəyin ağrısın. Bunları deyirəm, amma birdən bu sözlərimi götürərlər. Yəni, bunların fikri budur. Kimi istəyirsən, əz tək özün yaxşı yaşa. Ağa ol, ağa, qutardı getdi. İmam Musa Kazımın vaxtında olub bir hadisə. Bişir adlı bir şəxs var idi. Bişir, adı Bişir idi. Nə gözəl adında tarixə yazıb bu adam. Deyirlər, bu Bişir o qədər günahkar adam idi ki, eləmədiyi günah qalmamışdı. Evində üzrxahlıq edirəm sizdən, rəqqasələr gətirilərdi, eş işlər məclisi qurardı, pis günahlar eləyərdilər, həmişə belə günahlar eləyərdi bu Bişir. Bir dəfə deyir, yolundan gedəndə, yoldan keçəndə bir dənə kağız gördü yerə düşüb, kağıza baxdı, gördü, Bismillahirrahmanirrahim yazılıb. Kağızı yerdən götürdü, dedi, Allahın adı var
apardı evə. Palçığa batmışdı kağız. Başladı palçığın təmizləməyə, təmizləyəndən sonra Bismillahirrahmanirrahim öpdü, qoydu gözlərinin üstünə. Sonra qoydu qırağa kənara. Deyir, həmin gün pişir yatdı, yatandan sonra bir gecə bir yuxu gördü. Yuxu da bundan ibarət idi ki, yuxuda buna ilham elədilər ki, bax, sən ki o bir dənə Bismillahirrahmanirrahim o bulaşmış kağızı təmizlədin, o qara kağızı ağartdın, biz də sənin qara qəlbi bir vaxt ağardarıq. Deyir, yuxudan oyandı. Belə şeylər buna təsir eləmir. Yuxuda da görmüşəm. Deyir, yenə də sabahsı gün yuxudan oyanıb, hələ həmənki gün bir dənə eşitir məclisin qurdu. Yenə də günah, hər şey. Evində də bir kəniz, bu kəniz evdən bir zibilləri götürdü ki, çıxartsın, açsın bayra, evdən çıxanda biraz gec gəldi. Deyir, bu bişir soruşdu ki, o niyə gec gördün belə sən axı, tez gələrdin həmişə. Deyir, heç bir dənə yolda məni bir nəfər saxladı, evin qabağından keçirdi. Tanımadım kimdi, amma çox əzəmətli bir insan idi. Simasına baxırdım, başa düşdüm ki, çox əzəmətli insandı. Mənəviyyatı üzündən görsənirdi. Deyir, hə, nə oldu ki? Deyir, o mənə soruşdu, bu nə musiqidir, bu nə evdən səs gəlir, bunlar nədir? Deyir, mən də cavab verdim ki, burada evin yəsidir də qurub belə bir məclis, eşşət məclisi. Deyir, o mənə sual soruşdu ki, o kimdir, quldur, ağadır, nökərdir, o dönemlerde nökər olardı. Deyir, mən qayıtdım, yox, o ağadır, ağa. Ağa qayıtdı, hemen şəxs qayıtdı. Hələ qul olsaydı belə işlər görməzdi, o Allah qulu olsaydı bunlar eləməzdi. O hələ ağa bilir özünü, ona görə bu qədər iş görür. Deyir, bu sözləri dedi mənə. Bişir dedi, tanımadın kimdi? Dedi, yox, tanımadın kimdi? Dedi, o 100% İmam Musa Kazımdır. Bişir ayaqqablarını giyinməyə vaxt tapa bilmədi. Qaça-qaça ayaq yalın çıxdı evdən, gəldi İmam Kazım əleyhissalama çatdı. Çatandan sonra dedi, ağacım, mən həm Allahdan üzr istəməyə gəlmişəm, həm də sən qapımın ağzından keçmişsən, evimin kənarından keçmişsən. Pis musiqi də mən evdə var idi, səs-küy, ona görə səndən də üzr istəyirəm. Dedi, amma mən bilmirəm indi məni Allah bağışlayacaq yoxsa yox. İmam cavab verdi, bişir Allah səni bağışlayar, narahat olma. Bişir ayaq yalın şəkildə tövbə elədi, deyirlər bu ölənə qədər o tövbəsindən sonra həmişə ayaq yalın gezərdi. Da demirəm niyə elə gezirdi, nə bilim niyə elə gezirdi, amma indi öz fikri. Həmişə ayaq yalın gezerdi. Deyərdilər, niyə ayaq yalın gezirsən? Deyirdi, mən həyatımı o anlarda dəyişmişəm. Mən ayaq yalın gəldim İmam Kazım əleyhissalamın yanında, diyandım və tövbə elədim. Deyirlər, ölənə qədər də elə bir imanla yaşadı ki, İmam Kazım əleyhissalam hərdən heç kəsə demədiyi sözü, bəzi sözləri ona deyərdi. Deyərdi, bişir, bax, bu budur. Hər adama deməzdi. Bişir əvvəl ağa kimi yaşayırdı, mənfi mənada olan ağa. Dinin təqdim elədiyi ağalıq yox, din də təqdim eləyir, öz nəfsi və ağa ol. O mənada ağa yox. Mənfi mənada ağalıq eləyirdi, görsən 1000 dənə üsyan eləyirdi. Amma həyatı bir anda değişildi. Həyat değişildi. İmam Kazım əleyhissalam değişdi həmən şəxsin həyatını. Bak, bu fikir təqdim olunan, bu fikir qərbin fikridir. Qərbin fikirdir ki, görün necə acımasız yanaşmadır, görün nə qədər bunlar geridə qalıblar bu insanlıq cəhətdən, insanlıq, mənəviyyatdan nə qədər uzaq qalıblar ki, deyirlər, yox, əlvindən nə gəlir elə tək sən rahat yaşayasan. İlk dəfə də bu fikir harada yaranıb? Yunanistanda. Sokratdan qabaq, Sokrat özü İsa Peyğəmbərdən 400 il qabaq yaşayıb. Sokratdan qabaq bu şəxs, yəni bu məktəb yaranır sufistlər tərəfindən. Onlar deyirlər ki, çalış əz insanları. Çalış əlindən gələni əz, amma Sokrat, Ərəstu, Əflatun bu kimi şəxsiyyətlər bu fikirlə mübarizə aparır və nailiyyət qazanırlar. Bu fikir gedir. Bu fikir gedir, amma son 1-2 əsrdə bu fikir təzdən qayıdır Avropaya. Bu fikir qayıdır Avropaya, təsəvvür edin, bu fikri başlayırlar təbliğ eləməyə. Alman bir filosofudur, Nietzsche. Bu fikri başlayır təqdim eləməyə, tərif eləməyə, deyir, bəli. Hələ belə olmalısınız, əzün. Azün. Baxın, biz niyə bunları danışıram? İstəyirəm sizə deyim ki, bu qədər ki, belə çox bəhbəhlə danışırlar qərbdən, Russell belə dedi, nə bilim, Sartre belə dedi. İnanın ki, deyilən kimi deyil. Bu sözlərə qulaq asın. Bu sözlər həqiqətən müqayisə elə söz görürsünüz ki, həyatınızdan dəyişikliklər yaradacaq, fikirlərinizi dəyişəcək həqiqətən sözün əsl mənasında. Bəzi vaxtlar xətib danışır, deyirsən, nə yaxşı danışdı, adam elə bunu ilə kifayətlənir, adamı narahat edir bu hal. Nə yaxşı ilə kifayətlənməyək, nə yaxşı danışdı, qutardı getdi. Çıxdım getdim evimə, sonra yenə də gələrəm, gələncə mənə nə yaxşı danışdı. O mən
bir nəfərdən nəql eləyirlər, bir alimdən qulaq astım, alim mənə deyir, alim deyir, daha doğrusu deyir, münəvvər xətib xütbə edirdi, xütbədə deyir, yığışmış cəmaat. Xətib xütbə danışarkən orada bir nəsə qəşəng danışdı, neynədi, düşəndən sonra aşağı deyir, bir nəfər yaxınlaşdı ona. Quc ağladı, öptü bunu, dedi, sən nə gözəl danışdın, nə qədər məni sevindirdin sən. Dedi, bunun qarşılığında mən sənə bir iki kisə düyü fikirləşmişəm, iki kisə gətirim sənə, düyü verim, bunları sənə verəcəm, apararsan evə. Dedi, bu xətib deyir, fikirləşdim ki, yaxşı oldu, nə yaxşı oldu, hələ belə də oldu. İndi biraz dünyaya bağlı xətib idi, elə bilir, hələ nə danışdın, burada da almalısan. Çıxdı, getdi, üstündən bir gün keçdi, iki gün düyü gəlib çıxmır. Üstündən bir ay keçdi, axırda bunu ürəyi partlayır axı, gəldi çağırdı həmən şəxsi. Dedi, bəs sən mənə söz vermişsən, mən də evə söz vermişəm, hamı deyir nəsə gələcək. Deyir, nə məsələdir, bəs deməmişdin düyü verəcəm. Deyir, həmən şəxs qayıtdı, vallah deyir, məsələ belədir, deyir, necə deyir, həmən şəxs deyir. Deyir, sən xütbədə bir cümlə dedin, o qədər məni sevindirdin. Deyir, mən də oturdum, fikirləşdim, bu insafdan deyil. Gəlin, mən də sənə elə söz deyim, sən sevinəsən. Mən də gəldim həmən sözü sənə xütbədən sonra dedin. Sən də sevindin, da qutardı da məsələdə. Məndən nə istəyirsən sən? Bax, insanlar bəzi vaxtlar elə hər şey maddi baxırıq, hər şey elə indi qəbul edeyim. İndi qulaq olsun mənə, yaxşı. Biləm, oruçsuz, yorğunçuluğumuz var idi, indi səbirdən qulaq olsun. Bax, Qərb Avropada bu fikir yaranır bir-iki əsr boyunda. Nietzsche, Alman filosofu bu fikri yayır. O qədər acımasız yanaşır bu məsələyə ki, başlayır bu fikri tərif eləməyə, bu fikrin arxasına dayanmağa və hətta elə sözlər söyləyir ki, mən bir neçə dənə sözünü yazmışam ki, o deyirdi ki, daha Tanrı ölüb, Allah öldü, Allah anlayışını qoyun kənara, Avropada Allah lazım deyil. Allah kəlməsini qoyun kənara. Çünki bu Allah anlayışı bizlərə heç nə verməyib, insanlara heç nə verməyib. İnsanlara nə verib ki bu anlayış? Və bu fikir başladı təqdim eləməyə, yəni çalış məzlumu əz fikrin təqdim eləməyə. Bu məktəbdən təsirlənən ən böyük hərəkat faşizm. Bax, İkinci Dünya Müharibəsi əsasən köklənib bu fikirdən, bu fəlsəfədən köklənib ki, əz məzlumu. Görün, nə boyda fikir, nələr yaratdı. İkinci Dünya Müharibəsində nə qədər insan ölüb? 52 milyon insan qırıldı. 52 milyon, statistikanı deyirəm sizə. 27 milyonu hərbi xidmətçilər idi, 25 milyonu adı insanlar idi. 52 milyon insan bu fəlsəfənin qurbanıdır. Bu fəlsəfənin başında duranan kimdir? Nietzsche-dir. İndi yaxşı, Allah bu insana bu dünyada nə əzab versin, 52 milyon əvəz eləsin? Sual verəm sizə. Allah buna dünyada nə versin? Ölsün, bir dəfə öldü, qutardı. 52 milyon dəfə bu ölməlidir axı. Ona görə ahirət lazımdır, yoxsa yox. Belə insanlar cavab verməlidir ahirətdə, yoxsa yox. Bu dünyada alınmır hər şey. Nə qədər insan qurban getdi? Nietzsche deyirdi, din anlayışı ümumiyyətdə zəiflərin çıxartdığı bir anlayışdır. Zəiflər çıxardıblar bu anlayışı. Gördülər, zalim onu əzir, güclü onu əzir. Zəiflər yığışdı bir yerə, bir din yaratdı ki, çünki dində ədalət var, məhəbbət var, sevgi var, məzluma ürək yanma var. Dini çıxartdılar bu şəkildə ki, qoy zalimlar, güclülər bunları əzməsin. Dini insanlar yaradıb, zəiflər çıxartdı. Hətta deyir, Sokrat insanlara, cəmiyyətə xəyanət eləyib, çünki bu fikirlə mübarizə aparıb. Deyir, haqq, ədalət boş şeydir. İki nəfər vuruşursa, hansı qalib gəldi, haqq odur. Haqqı deməyin əvvəlcədən. İki nəfər vuruşur, hansı yıxdı, güclü hansı da haqq odur. Qadın haqqında fikri bu idi. Qoy, qadınlar da işitsinlər. Qadınlar da işitsinlər. Oradakı, məsələn, qadın hüququ deyirlər, çox öndədir, qadın hüququ bu qədər qabarıb güyə Avropada, qadına belə tərif verirlər, qadından danışana deyirlər, qadının qadın-kişi hüququ bərabər olmalıdır, boş şeylərdir, deyirdi. Əsas kişidir, qadın niyə yaranıb? Qadın kişinin əyləncəsi üçün yaranıb, bağışlayın bu ifadələrə görə, çox üzrxaqlıq eləm. Qadın yaranıb ki, kişini təmin eləsin, qutardı getdi. Qadının yaranmasında bundan başqa bir məqsəd yoxdur. Qadın yaranıb ki, kişiyə xidmət eləsin. Hətta Romada 10-cu əsrdə, 9-cu əsrdə müzakirə olunurdu ki, qadın insandır yoxsa yox. Qadın insandır yoxsa yox. Amma İslam dini nədir? İslam dini gəldi xanımlar, qadına dəyər verdi. Qadını ucaltdı.
Gətirdi bir məqama çatdırdı ki, dedi, qadın, sənə bir dənə ictimai fəaliyyət verirəm. Sənə analıq statusu verirəm. Sənin ən böyük ictimai xidmətin övlad böyük cəmiyyətin, tarixin, nəbzin değişsin. İmam Hüseyn tarixin gedişatın değişmədi? Değişdi. Kimin balasıdır? Xanım Zəhranın balasıdır. O görmüşdü anasını ki, anası qalxardı, gecələr əlin qaldırardı. Hey, onu bunu dualiyərdi, özün yaddan çıxardardı. Ana bizi niyə, ev niyə, əvvəl car sümmətdar. Birinci balam, qonum qonşu, sonra ev. Ana tərbiyə eləyir, başa salır ki, yalnız öz mənfəətin üçün analar övladlarını tərbiyə eləyir. Yalnız öz mənfəətin üçün yaşamamalısan, mənim əziz övladım bunu tərbiyə eləməlidir. Bunu başa salmalıdır. O insanları və insanlığı düşünməlidir. Ananın ən böyük ictimai fəaliyyəti elə bax, övlad yetişdirməkdir. Demirəm, başqa ictimai fəaliyyətləri ola bilməz. Ən böyük status analıqdır. Bunu sizə, xanımlar, Allah nəsib eləyib. Bu bir dəyərdir. Bunu sizə nəsib eləyib. Görün, Allah qatında siz nə qədər dəyərlisiniz. Nə qədər dəyərlisiniz. Bu İslamın tərifi, dəyəri, o tərəfə də baxın kimdir, ola necə dəyər verir. Baxın, Avropanın həqiqi ruhu budur ya, qəribin həqiqi ruhu budur, inanın mənim sözlərimə. Bu cürlə yanaşmağa, aldatmalara baxmayın. Bütün əcnəbi fikirlərin kökü hamısı bu fəlsifəyə qayıdır, qüdrət fəlsifəsinə. Amma İslam dininə deyir, İslam dini deyir, güclü ol. Demirəm, güclü olma. Deyir, güclü ol ki, səni əzməsinlər. Demirik İslam dini güclü olma. Deyir, güclü ol, amma o qədər güclü ol ki, səni əzə bilməsinlər. Və bir məzlum görəndə o gücündən istifadə elə məzlumu himayə çıx. İslamın təqdim elədiyi güc budur. Zəifi əzmə. Zəifi əzmə. Özün də zəif olma, güclü ol ki, əzilməyəsən. İslamın məntiqi budur. Quran özü təsdiqləyir. Və əyiddu ləhum mə istətə'tum min quvvə. Nə qədər bacarırsınız, nə qədər bacarırsınız, güclü olun. O qədər güclü olun ki, əzilməyəsiniz, Quran ayısıdır. Amma gücündən sui istifadə edə bilərsən, deyir, yox, bir həddə deyə almalısan.